Gələn aydan pensiyaçılar artımla pensiyalarını ala biləcəklər. Bunu jurnalistlərə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib, bundan başqa sosial müavinətlər də elektron qaydada təyin olunacaq. Pensiyaçılar gələn aydan pensiyalarını artımla alacaqlar. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev məlumat verib. Nazirin sözlərinə görə bununla bağlı yekun qərar Dövlət Statistika Komitəsinin təqdim edəcəyi rəqəmlərdən sonra veriləcək. Bu, bütün pensiyaçılara, yəni indeksləşdirmə ilə bağlı artım bütün pensiyaçılara əhatə edir və biz düşünürük ki, bu ayın sonu, fevral ayında artıq bu artımla bağlı ödənişlər bütün pensiyaçılarında şamil olunacaq. İndeksasiya ilə bağlı yekun rəqəmlər Dövlət Sosial Dövlət Statistika Komitəsi tərəfindən təqdim edilməlidir və onun əsasında müvafiq qərar olacaqdır. O qərardan sonra artıq indeksasiya ilə bağlı ödənişləri alacaqlar. Nazir bildirib ki, sosial müavinətlərin elektronlaşdırılması prosesi də davam edir. Bu il ərzində avtomatlaşdırılmış qaydada pensiya təyinatından 36 min nəfər yararlana biləcək. Yaxın vaxtlarda isə ölkədə sosial müavinətlər də elektron qaydada təyin olunacaq. Müavinətlərin elektronlaşması üzərində də iş aparılır. Bizim proqnozumuz cari il ərzində elektronlaşma ilə bağlı bütün məlumatları yekunlaşdırmaq və elektron sosial müavinət təyinatına keçməkdir. Burada ən vacib məqam bugünə sosial müavinət alan 500 min şəxsin, eyni zamanda ildə orta hesabla sosial müavinət sisteminə gələcək 10-15 min şəxsin məlumatlarının inventarlaşdırılmasıdır. Düşünürük ki, cari il ərzində bunu çatdıracaq. Yəni, Azərbaycanda pensiya yaşı tamam olanlara SMS-lə məlumat göndərilməsi xidməti isə işə düşüb. Pensiya təyinatını SMS-lə öyrənən ilk vətəndaş isə Bakı şəhər Yasamal rayonu sakini Ramazan Şabanov olub. Hər hansı sənəd toplamayan və heç bir yerə müraciət etməyən Ramazan Şabanova bu barədə məlumat birbaşa SMS-lə göndərilib. Sosial Müdafiəsi Nazirliyi tərəfindən mənə pensiya kartı da təqdim olundu. Mənim üçün həqiqətən də çox gözlənilməz oldu bu xəbər. Oturmuşdum evdə, sakitcə çay içirdim, televizora baxırdım. Bir də SMS gəldi ki, bəs sizi təbrik edirik pensiya yaşınıza çatdığınıza görə. Və orada hətta pensiyanın məbləği də göstərildi və təxminən 15-inə dək yanvarın siz artıq pensiya kartınızı filan ünvanından ala bilərsiniz və pensiyanızı da artıq götürə bilərsiniz. Nazirlik ilk dost mərkəzinin bu ilin ilk rübündə fəaliyyətə başlayacağını da deyib. Bununla bağlı artıq bəzi işlər yekunlaşdırılıb. Hazırda ilk dost mərkəzinin yerləşəcəyi binada təmir işləri yekunlaşma ərəfəsindədir.